Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Xəbərləri təqdim edirik, qısa anonslarımız var, izləyin. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycana rəsmi səfərə gəldi. Prezidentlərin iştirakı ilə Zəngilan Beynəlxalq Hava Limanının açılışı oldu. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Azərbaycana səfəri qardaş ölkədə də gündəmin əsas xəbərinə çevrildi. Zəngilan Hava Limanımız öncə Azərbaycan, bütün dünyaya hayırlı olsun. Hayırlı olsun. Təfərrüatları ASTV xəbərin Türkiyədən birbaşa bağlantısından öyrənəcəksiniz. Bugün Zəngilanın azad olunduğu gündür. 132 kilometrlik Azərbaycan-İran sərhəddi düşməndən azad edildi. Zəngilanı azad edənlərin dilindən hansı faktları eşidəcəksiniz? Ukraynada vəziyyət gərginləşir. Təfərrüatlar ASTV xəbərin Kiyevdən birbaşa bağlantısında. Paytaxtda reydlər keçirilir. Reydlər xüsusilə ictimai nəqliyyatın sıx olduğu yerlərdə həyata keçirilir. Bu reydlər nəqliyyatdakı tıxacıların qarşısının alınmasında nə dərəcədə effektiv olacaq? Bunker yeraltı sığınacağı xatırladan əraziyə daxil olmuşuq. ASTV xəbər komandası yeraltı sığınacaqla bağlı hansı məqamları aşkara çıxardı? Hətta otaqların birində bu cür nəfəsliyin, yəni havalandırma sisteminin olduğu da qeyd edə bilərik. Sığınacaqla bağlı aidiyyatı qurumlar nələri açıqladı? İndi isə təfərrüatı ilə. Bugün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycana rəsmi səfərə gəlib. Zəngilan Beynəlxalq Havalimanının açılışı mərasimi olub. Prezidentlər İlham Əliyev və Rəcəb Tayyip Erdoğan açılış mərasimində iştirak ediblər. Torpaqlarını işğaldan azad etməklə başlıca missiyasını uğurla sona çatdıran Azərbaycan dövləti azad olunmuş ərazilərdəki nəhəng yenidən qurma ilə də prezident yaradır.
Zəngilanda tarixi anlara şahidliyə edirik. Ötən ilin aprelində təməli qoyulan və bugün artıq açılışı olan Zəngilan Beynəlxalq Hava Limanı Azərbaycan dövlətinin gücünün və iradəsinin, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın bu tədbirdə iştirakı isə Türkiyə-Azərbaycan qardaşlığının daha bir təzahürüdür. Ama siz ki keseceksiniz altından da gidiyor. Evet. Biraz daha şöyle bir geniş konu. Zəngilan Havalimanımız önce Azerbaycan tüm dünyaya hayırlı olsun. Hayırlı olsun. Hayırlı olsun. Azad olunmuş ərazilərdə istifadəyə verilən ikinci beynəlxalq havalimanı Zəngilan aeroportunun uçuş enmə zolağının uzunluğu 3000 metr, eni isə 60 metr təşkil edir. Bu isə havalimanına geniş gövdəli təyyarələri də qəbul etməyə imkan verir. Beynəlxalq aeroportun terminal binası saatda 200 sərnişinə xidmət göstərmək imkanına malikdir. Eyni zamanda uçuşların təhlükəsizliyinin təmin edilməsi üçün beynəlxalq tələblərə uyğun olaraq İtaliya və Almaniya aparıcı istehsalçılarının müasir aeronavigasiya dəstək sistemləri tətbiq edilib. Limanında tətbiq olunan bütün sistemlər beynəlxalq aviasiya kataloqlarında qeydiyyatdan keçir. Zəngilan Havalimanı Qarabağ və Şərqi Zəngəzurun lokal, regional və beynəlxalq nəqliyyat dəhlizlərindəki əhəmiyyətini və ölkəmizin logistik imkanlarını artırır.
Agroparkında tikinti işleri birinci mərhəli üzrə yekunlaşıb. Layihə tam icra edildikdə 500 nəfərin məşğulluğu təmin ediləcək. 100 milyon dollar sərmayə dəyərində olan layihənin icrası Azərbaycan və Türkiyənin ərzaq təhlükəsizliyinin təmin edilməsində də əhəmiyyətli rola malikdir. Qarabağ və Şərqi Zəngəzur bölgəsinin ilk özəl layihəsi Dost Agroparkı Azərbaycan və Türk iş adamları tərəfindən reallaşdırılır. 2021-ci il 26 oktyabr tarixində Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın təməlini qoyduğu Agroparkın birinci fazası üzrə işlər yekunlaşıb. Hayırlı olsun. Layihənin birinci fazası üzrə idarə etmə sistemləri, heyvandarlıq müəssisələri, həmçinin sosial xidmət müəssisələri yaradılıb. Eyni zamanda Agroparkda 6000 hektardan çox ərazidə bitkiçilik məhsulları istehsal ediləcək. 10000 baş malqaranın yerləşə biləcəyi heyvandarlıq təsərrüfatı və ət istehsalı müəssisəsi, soyuducu qablaşdırma müəssisələri yaradılacaq. Məhsulların Made in Qarabağ brendi ilə beynəlxalq bazarlara çıxarılmasını təmin edəcək agro market yaradılacaq. Açılış. O zaman daha yeni. Evet, tamamen topraktı. Temeller filan falan atılıyordu. İşte şimdi bak ne hale geldi. Şimdi yeşil bir alan olmuş. Hayvanlar geliyor şimdi. Evet. Bunlar ta Uruguay'dan geldi. Şimdi burada hem bunları çoğaltıyorlar, hem kesim yapılıyor. Ve bir de bu işte buranın sorumlusu. Merhaba. Cumhurbaşkanım daha da büyüyecek mi alan? Çok geniş bir alanda. Abdülkadir Bey'den asılı. Patron nasıl istiyor? O dönemde teslimiyet verirlerse Laçin'de devam edeceğiz. Tabii ki büyümelidir. Çünkü böyle güzel işin görülmesi artık güzel bir numunedir. Dünya artık bir ile tarıma, hayvancılığa gidiyor. Başka çareleri yok. Geçen sene biz buradaydık. Boş bir alan. Hiç ne yok. Temelini koyduk. Geçen sene Ekim ayında. 26 Ekim. Yani bakın bir sene geçip yine güzel işler görüyoruz. Tabii ki böyle değil. Bundan sonraki havalimanı nerede açılacak efendim? Laçın'da. Laçın'da. Ne zaman dersin? 2024-25 de olabilir ama 20. Ama orada bir tane de düz yön yok. Orada büyük toprak işleri görmeliyiz. Çünkü pisti salmak için biz dağları keseriz. Ona göre esas zaman ona gelir. Hele ki inşaat başlamayıp, hele biz bir sene o dağları kese kese getiririk. İnşallah iki seneden yani sonra, belki iki buçuk seneden sonra. Düzleştirdik. Laçın'da da olacak havalimanı inşallah kardeşim da gelecekler, i̇nşallah. Beraber açacağız. İnşallah. İnşallah. Azərbaycan-Türkiyə dostluğunun, qardaşlığının daha bir təzahürüdür Dost Agroparkı. Hər iki ölkənin prezidenti ötən bir il ərzində ərazidə aparılan işlərlə tanış olur. Bugün Zəngilan rayonunun tarihinde unutulmaz bir gündür. Kardeş ülkenin Sayın Cumhurbaşkanı, kardeşim Recep Tayyip Erdoğan Zəngilan'a təşrif buyurub.
Bu bizim için büyük bayramdır. Bütün Azerbaycan halkı için büyük bayramdır. Aziz kardeşimi ve onunla beraber Azerbaycan'a gelmiş bütün Türk bacı kardeşlerimizi samimiyetle salamlıyorum. Hoş gelmişsiniz diyorum. Biz düz bir yıl bundan evvel bak buradaydık. O zaman bura boş bir alandıydı. Hiç de yokuydu. Bu agroparkın temelini koyduk ve bugün artık burada görülen işlerle tanış olarken bir daha gördük ki Türkiye-Azerbaycan birliği, dostluğu her bir sahede özünü gösterir ve her bir sahede güzel neticeler verir. Burada kayıt olundu ki bugün Zengilan için hususi bir gündür. Düz iki yıl bundan evvel, Oktyabr'ın 20'sinde Zengilan şehri Şanlı Azerbaycan ordusu tarafından işgalçılardan azat edilmiştir. Zengilan'ın 27 illik işgali sona çatmıştır. Ve məhz bugün de Zengilan'da olmağınız, əziz kardeşim, ve beraber Zengilan Havalimanı'nın açılışını etməyimiz ve bu agroparkın açılışını etməyimiz elbette ki xüsusi məna daşıyır. Bu agroparkın yaradılmasında əməyi olan her bir kəsə xüsusi təşəkkürünü bildirmək istəyirəm. Burada qeyd olundu ki, bu birinci özel yatırımdır, özel sermayedir. Ve artık bu agroparkın genişlendirilmesi ve diğer rayonlarda bu agroparkların, bu kimi agroparkların yaratılması artık bugün de müzakere edilmiştir. Hayırlı olsun, uğurlu olsun. Değerli kardeşim, İlham Aliyev'le birlikte bir yıl kadar önce burada bu agroparkın temelini atmıştık. Şimdi kardeşimle birlikte bugün alınan mesafeyi hem gözlerimizle gördük, yapılan yatırımı şu an itibariyle 3000 civarında Angus hayvanlarının buraya gelmesi ve bunun inşallah hedef olarak 10.000'e çıkarılması ve nereden nereye diye bir tespitimiz var. Şimdi buralar savaşı görmüş ve bu savaşı görmekle tamamen insanların yaşamından uzak hale gelmiş olan yer şimdi bereketli topraklar haline döndü. Gelirken İlham kardeşimle onu konuştuk. Şimdi kısa bir zamanda da şöyle 2-2,5 yıl içerisinde barajı da yapacağız dedi. Ve bu barajla birlikte de buralar artık çok daha bereketli topraklar haline gelecek. Ve bu bereketli topraklardan burada hem hayvancılık, bunun yanında buğday, mısır, arpa, bunlar çok çok farklı bir şekilde inşallah yetişmiş olacak. Yunus'undu yanılmıyorsam, öyle diyor. Sad hazaran daneden teşkil eden bir harmeni, sad hazaran harmen ilga eylemiş bir taneye. Yani bir buğday tanesinden, bir başaktan yüz binlerce taneyi yaradan Allah, işte şimdi burada da bunun bir benzerini göreceğiz. Ve bu başaklar inşallah danelere dönüşecek ve buradan Azerbaycan, Türkiye ve el ele inşallah tüm dünyaya buradan bunlar gönderilecek. Şunu unutmayalım, artık dönem tamamıyla hayvancılığın, tarımın dünyada yer edinmesi gereken bir döneme giriyor. Ve inanıyorum ki İlham kardeşim bu attığı adımla çok çok önemli bir adımı atıyor, bunu gerçekleştiriyor ve burası artık bir tahıl ambarı. Hayvancılık noktasında bir bereket tarlası
ve birçok ülkenin de inşallah kapısını çalacağı ülke haline gelmiş olacak. Ben Dost Agropark'ın yöneticilerine, başta İlham kardeşim olmak üzere çok çok teşekkür ediyorum. Kendilerini tebrik ediyorum ve inşallah bu topraklar bereketli topraklar olarak daha neye dursun diyorum. Gördüğünüz gibi elimde şu anda altın kaplı makas var. Bu ikinci. Havalimanını açarken bir tane aldık. Şimdi bunu altın zannetmeyin. Hayırlı olsun. Ya Allah. Bismillah. Ərazilərdə dəmir yolu infrastrukturunun bərpası və şaxələndirilməsi istiqamətində işlər davam etdirilir. Bu istiqamətdə növbəti addım Cəbrayıl Qumlaq stansiyasının təməlinin qoyulmasıdır. Horadiz Ağbənd dəmir yolunun tikintisinin 2023-cü ilin sonunda yekunlaşdırılması planlaşdırılır. 110,4 kilometr uzunluğa malik dəmir yolu xətti 9 stansiyadan ibarətdir. Təməli qoyulan Qumlaq stansiyası ümumilikdə 1,69 hektar ərazini əhatə edir. Stansiya modern üslubda dizayn edilib və platforma, stansiya binası, avtomobil, avtobus və taksi dayanacaqlarından ibarətdir. İstismara verildikdən sonra stansiya gündəlik olaraq Cəbrayıl rayonuna səfər edəcək 150-200 nəfər sərnişinin rahat gediş-gəlişini, habelə müvafiq istiqamətlərdə yüklərin səmərəli və təhlükəsiz daşınmasına imkan yaradacaq. Layihə ilə tanışlıq zamanı Ələt, Ağbənd, Naxçıvan, Qars dəmir yolu layihəsi barədə də məlumat təqdim olunub. Bugün Cəbrayıl şəhərində Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın rəsmi qarşılanma mərasimi keçirilib.
Türkiye Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. Prezident İlham Əliyev Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanı qarşıladı. Qaravullara soldan qarşılamaq üçün qaravullar ol! Fəxri Qaravul dəstəsinin rəisi Türkiyə prezidentinə raport verdi. Cənab Türkiyə Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülür. Qaravul rəisi Polkovnik Leytenant Quliyev. Merhaba asker. Sağ ol. Nasılsınız? Sağ ol. Sizler de sağ olun. Azərbaycan nümayəndə heyəti Türkiyə prezidentinə, Türkiyə nümayəndə heyəti Azərbaycan prezidentinə təqdim olundu. Türkiyə Respublikasının və Azərbaycan Respublikasının dövlət himnləri səsləndirildi.
Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın qarşısından keçdi. Cəbrayıl şəhərində Prezident İlham Əliyevin Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla təkbətək görüşü oldu. Azərbaycan və Türkiyə Prezidentləri Cəbrayıl şəhərində mətbuata birgə bəyanatlarla çıxış ediblər. Əziz qardaşım, hörmətli Cümhurbaşqanı, əziz qonaqlar, bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür. Əziz qardaşımı Cəbrayılda, Zəngilanda salamlamaq, xoş gəlmişsiniz demək mənim üçün böyük şərəfdir. Bugün biz birlikdə Zəngilan havalimanının açılışını qeyd etdik. Bir il bundan əvvəl əziz qardaşımın iştirakı ilə Füzuli havalimanını bir yerdə açdıq. Bugün Zəngilan havalimanını açdıq. Yəni, bu onu göstərir ki, biz bütün xoş günlərdə bərabərik. Bugünkü gün Qarabağ və Şərqi Zəngəzur üçün çox önəmli bir gündür. Bugün Zəngilan şəhərinin işğaldan azad olunmasının ikinci il dönümüdür. Düz iki il bundan əvvəl erməni işğalına son qoyuldu. Azərbaycan ordusu Zəngilan şəhərini azad etdi. Və məhz belə bir gündə Türkiyə Prezidentinin Azərbaycanda, Zəngilanda və Cəbrayılda olması xüsusi məna daşıyır. Zəngilanın azad olunmasından bir neçə gün sonra Qubadlı, erməni işğalından azad edildi və Azərbaycan ordusunun bir qruplaşması Laçın istiqamətinə irəlləməyə başlamışdır. Digər qruplaşma isə Şuşaya istiqamət götürmüşdür və noyabrın 8-də alınmaz qala sayılan Şuşa erməni işğalından azad edilmişdir. Azərbaycan bayrağı qaldırılmışdır və ondan sonra Ermənistan təslim oldu. Bütün bu şanlı tarix bizim müştərək tariximizdir. Çünki 2-ci Qarabağ savaşının ilk saatlarından əziz qardaşım Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan Azərbaycana dəstək ifadə etdi, bildirdi ki, Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır. Və bu siyasi və mənəvi dəstək savaşın son gününə qədər davam edirdi. Bu, bizə əlavə güc verirdi. Bu, bəzi qüvvələrin bu məsələyə müdaxiləsini qabağını alırdı. Və bir daha Türkiyə-Azərbaycan birliyi zəfər çaldı və bugün biz bərpa edilən Qarabağda və Zəngəzurda yenə də Türkiyə-Azərbaycan birliyini görürük. Geniş miqyaslı
imar, bərpa işleri aparılır bugün. Aziz kardeşimle beraber hem demir yolunun inşası ile tanış olduk. Dost Agroparkı'nın açılışını birlikte kaydettik. Bu da bu bölgeye birinci özel sermayedir, özel yatırımdır. Ve bu Agroparkın adı da Dost Agropark özlüğünde her şey değil. İnşaat işlerinde, yol çekilişi işinde Türkiye şirketleri bizimle beraber çalışır ve Türkiye şirketlerine biz minnettarız ki kısa müddet ərzində büyük işler görür. Artık yolların bir hissesi hazır vəziyyətdədir, demir yolları. Eyni zamanda 33 tunelin inşası nəzərdə tutulmuşdur. Onların bir neçəsində fəal iş gedir. Tunellərin ümumi uzunluğu 50 kilometrdən çoxdur. 84 körpü inşa ediləcək. Onların bir qismi inşa edilmişdir. Körpülərin uzunluğu 12 kilometrdir. Bu ancaq birinci mərhələdə görüləcək və görülən işlərdir. Qarabağı və Şərqi Zəngəzuru tam bərpa imar etmək üçün daha büyük işler görüləcək və biz bunu edəcəyik. Bugün bizim rəsmi törənimiz Cəbrayıl şəhərində keçirildi. Əslində Cəbrayıl şəhəri yoxdur, çünki bax burada oturduğumuz yerdə binalar olub, insanlar yaşayıb, həyat qaynayıb. Ama ermeni işğalı dövründe ermeniler bütün bizim şehirlerimizi, kentlerimizi yerle bir etmişler. Bak Cəbrayıl şehrinden bak bu dağılmış binalar kaldı. Ve bu dağıntılar 1. Qarabağ Savaşı'nda değil, məhz işğal dövründe ermeniler tarafından törədilmişdir. Görün ne kadar onlarda Azerbaycan halkına karşı nifret var idi ki, bütün binaları yerle bir yeksan ettiler. Bunun esas məqsədi ondan ibarət idi ki, Azerbaycanlılar heç vaxt bu torpaqlara qayıtmasınlar, qayıtmağa yeri olmasın. Ancak biz qayıtmışıq, qan tökərək qayıtmışıq, savaşaraq, döyüşərək qayıtmışıq və bugün artık hayat bu bölgeye qayıdıb, ağalı kendinin timsalında biz bunu görürük. Dünən mən Ağalı kəndindəydim. Məktəbə getmişdim. Məktəbdə 70 uşaq oxuyur. Yəni o uşaqların heç biri buranı görmüyor. Hətta onların valideynləri də bir çoxları işğal dövründə doğulub, bir çoxları işğal baş verəndə özləri uşağı idi. Amma onlar qayıdıblar. Çünki torpaq çəkir, vətən çəkir. Ve hamımız qayıdacağız. Bütün keçmiş məcburi köçkünlər qayıdacaq ve biz onların qayıdışı için elimizden geleni edirik, gece gündüz çalışırıq ve bu imar bərpa işlerinde Türkiyəli kardeşlerimiz bizimle bir yerdedir. Bugün Türkiyə-Azərbaycan birliğinin kardeşliğinin növbəti təntənəsidir. Türkiyə kimi qüdrətli ölkə bizim qardaşımızdır. Bu bizim üçün büyük xoşbəxtlikdir. Və 2-ci Qarabağ savaşı, savaşdan sonraki dövr bu birliği daha da gücləndirdi. Keçən il Şuşada Şuşa bəyannaməsini biz imzaladıq və rəsmən Türkiyə və Azərbaycan müttəfiq oldu. Bütün sahələrdə müttəfiq oldu və bu həm xalqlarımıza ciddi göz aydınlığıdır. Eyni zamanda bölgeye ve dünyaya ciddi mesajdır. Çünkü Türkiye-Azerbaycan birliği bölgede çok önemli bir faktordur. Bu barış istikrar faktorudur. Ancak eyni zamanda eğer kimse yine de bize karşı adaletsiz hareket etmek istese, elbette ki bu faktoru ciddi nəzərə almalıdır. Əziz qardaşımın liderliği sayəsində Türkiyə son illər böyük uğurlu yol keçib, dünya çapında güc mərkəzinə çevrilib, Türkiyədəki istiqrar, gəlişmə, inkişaf göz qabağındadır.
Bugün dünyanın birçok ülkelerinde böhran yaşanır, kriz yaşanır. Ülkeler idare olunmaz vaziyete düşür. İktisadi çetinlikler, sıkıntılar insanların haklı itirazına sebep olur. Türkiye ise inamla ilerleyir, dev projeler gerçekleştirir. Bölgede söz sahibidir, dünyada önemli güç merkezidir ve herkes bununla hesaplaşmalıdır. Ve herkes bilmelidir ki bu uğurların sebepkarı benim kardeşim Recep Tayyip Erdoğan'dır. Azerbaycan'da Tayyip Bey'e çok büyük hürmet, mehabbet vardır. Ve bunu Azerbaycan'a gelen her bir insan görür. Ve 2. Qarabağ Savaşı'ndan sonra Türkiye-Azerbaycan kardeşliği, birliği daha da yüksek pilleye kalkıp. Yəqin ki, siz de görürsünüz, her yerde Azerbaycan ve Türkiye bayrakları bir yerde dalgalanır. Bu ürəkdən gələn duygulardır. Bu əcdadlarımızdan qalan mirastır, onların vəsiyyətidir və bu zamanımızın tələbidir. Və bugün əziz qardaşımın burada olması, böyük heyətlə, hökumət nümayəndələri ilə burada olması bir də onu göstərir ki, biz hər zaman olduğu kimi bir yerdəyik və bir yerdə olacağıq. Və bundan sonra bölgədə gedən işlər əlbəttə ki, Türkiyə və Azərbaycanın fəal iştirakı ilə və izni ilə aparılacaq. İstər siyasi təşəbbüslər, iqtisadi, enerji, nəqliyyat, bütün bu sahələrdə bizim işbirliyimiz artıq bölgəsəl çərçivədən çıxıb kürəsəl səviyyə qalxıbdır. Bir də əziz qardaşım, bu əziz gündə bizimlə bərabər olduğunuz üçün sizə təşəkkürümü bildirmək istəyirəm. Qardaş Türkiyə xalqına xoşbəxtlik, sülh, barış arzulamaq istəyirəm. Yaşasın Türkiyə-Azərbaycan birliyi, qardaşlığı. Sayın Cumhurbaşkanı, aziz kardeşim, saygıdeğer bakanlar, sizlere en kalbi duygularımla, muhabbetle selamlıyorum. Öncelikle Can Azerbaycan'ın 2 gün önce kutladığı bağımsızlık gününü tekrar tebrik ediyorum. İşgalden kurtarılan kadim Azerbaycan topraklarında bir yıl içinde 2. havalimanının açılışına katılmak, 2. havalimanını gerçekten modern dünyanın gözlemlediği şekliyle en modern havalimanlarından biri olarak açmak, bu kadar sıkıntılı dönemden sonra her ülkenin başarabileceği bir iş değildir. Şimdi şöyle sağıma soluma bakıyorum. İşgal döneminde şu Cebrail'i ne hale getirmişler? Ve ben kardeşime sordum, dedim bu dünyadaki AGİT, MAGİT, Avrupa Birliği filan buraları gelip hiç görmedin mi filan? Yok, gelmiyorlar. Niye gelmiyorlar? Çünkü kendi yüz karalarını görecekler. Batı'nın yaptıklarını görecekler. Buralara onlar bu tür destekleri vererek o işgal süreci içerisinde işte ne hale getirmişler Cebrail'i, diğer tüm Karabağ'ı, bunu görecekler. Bunları tabii görmek istemiyorlar. Aslında onlar neler yapıldığını biliyorlar. Ama bunu görüp de ondan sonra da onu konuştum. Bu işleri Lahey Adalet Divanı'na getirmek suretiyle bunların tazminini istemek lazım. Ki bunların tazminini istemek suretiyle de bunları köşeye sıkıştırmak lazım. Batı'yı dünyanın çok iyi tanıması lazım. Tanıtmamız lazım. Hep birlikte. Ve
tabii eşine az rastlanır bir büyük kalkınma hamlesiyle şu anda İlham Aliyev kardeşimin riyasetinde gerçekten bu tahrip olmuş, yer ile yeksan olmuş bu bölgeler yeniden ayağa kalkıyor. Yeniden gerçekten viyadükleriyle, köprüleriyle, demir yollarıyla, otoyol, otoban bunlarla yeniden bir Azerbaycan inşa ediliyor. Bunları biz şimdi yaşıyoruz, görüyoruz. Duyarak değil, görerek bu ifadeleri kullanıyoruz. Ve bu tabii başta İlham Aliyev kardeşim olmak üzere tüm kadrosuyla burada el ele vererek attıkları adımlar, yaptıkları çalışmalar bu kadar kısa zamanda Azerbaycan adeta küllerinden doğrularak yeniden ayağa kalkıyor. Şimdi Zengilan'da açılışını yaptığımız uluslararası havalimanı Azerbaycan'ın kahramanlık destanından sonra şimdi de Karabağ'ın kalkınma destanının yazıldığının adeta bir göstergesidir. Böylesine önemli bir projede Türk şirketlerinin de rol almış olması bizim için de ayrıca bir iftihar vesilesi. Azerbaycanlı kardeşlerimizin azat edilen topraklara geri dönmeye başlamış olmaları da bizleri ziyadesiyle sevindiriyor. Büyük dönüş projesi çerçevesinde Azerbaycanlı kardeşlerimizin akıllı köy konseptiyle inşa edilen Ağalı köyüne yerleşmeleriyle artık öz vatanlarına olan hasretlerinin evet inşallah sona erdiğini görüyoruz. Ve Ağalı köyünü gördük. Hakikaten artık oraya bundan sonra köy demeyeceğiz. Orası artık modern bir inşallah şehir anlamında gelişiyor. Tabii hemen yanı başında Dost Aqua Park, onu bugün gördük ve orada gerek tarımda gerek hayvancılıkta gerçekten çok çok önemli bir adım atılmış. Bir yıl önce temel atmaya geldiğimizde çok farklı bir arazi ama şimdi tamamen tarımda çok ciddi çalışmalar yapılmak suretiyle bu alanın nasıl ayağa kaldırıldığını gördük ve 3000 kadar burada Angus hayvanlarının olması ve onların da gayet güzel bir şekilde değerlendirilerek bir taraftan bunların kesimleri, bir taraftan orada bakımları, çoğalmaları, bütün bunlara yönelik atılan adımlarla da buradaki bu adım hakikaten bir büyük dönüş projesinin hayata sokulmasıdır, uygulanmasıdır. Ve yolda gelirken değerli kardeşim bazı şeyleri de bana ifade etti. Örneğin tabii burada en önemli şey su. Su konusunda da şimdi kısa bir zaman içerisinde burada barajı da yapmak suretiyle buranın suyla ilgili sorununu da giderecek ve böylece bu tarlalardan, tarımda atılacak adımlardan burada da çok ciddi bir netice elde edeceklerini söylediler ki hakikaten bizim de gördüğümüz, inandığımız şey bu ve çok kısa zamanda tarımda da burada ciddi neticeler hasadın alınabileceğini biz zaten orada gördük ve saman balyalarının aslında oradaki dizilişi bize o neticeyi zaten gösteriyor. Ve biz de zaten koltuk olarak bugün saman balyaları üzerinde toplantıyı izledik. Onun için tebrik ediyoruz. Yani artık mayınların yerini bunlar almış vaziyette. Altyapı eksikliğini tamamıyla gidermenin gayreti içerisindeler. Ve öyle zannediyorum ki bir yıl sonra geldiğimizde de Cebrail yolunun
çok daha farklı bir hale geleceğini düşünüyorum. Çünkü burada da altyapıda gayet güzel adımlar şu anda atılmış vaziyette. Burada da yine Cengiz, Kalyon şirketlerinin müşterek çalışmasıyla bu adım da atılmış vaziyette. Bir yıl sonra herhalde artık burada asfaltlama işlemlerinin yapıldığını, viyadüklerin yapıldığını ve yine bugün temelini attığımız demiryolu ile ilgili adımların atılarak demiryolunun da buraya gelecek olması, buradaki kalkınma hareketinin gerçekten bir büyük proje olarak ne kadar hızla ilerlediğini göstermesi bakımından önem arz ediyor. Ve Karabağ Eylem Planı çerçevesinde başta tarım, yeşil enerji ve akıllı şehirler olmak üzere tüm projelerde Azerbaycan'ın yanında olmaya biz Türkiye olarak hazırız. Zaten dayanışma halinde attığımız adımlar var ve bunları geliştirerek çok daha önemli, çok daha dev projeleri beraber gerçekleştirmeye inşallah hazırız. Tabii önemli olan bir diğer adım da bugün Cebrail'de temelini attığımız ormancılık eğitim merkezi ve fidanlık da dayanışmamızın simgesidir. Değerli basın mensupları, Nahçıvan'ı Azerbaycan'ın batı reyonlarına bağlayacak olan Zengezur koridoruna ilişkin bazı çevrelerdeki korku ve endişeler bana göre yersizdir. Yani artık bütün Karabağ'ın attığı bu adımlardan sonra böyle bir korkuya yer yok. Emin adımlarla Azerbaycan yoluna devam ediyor. Bu yol bölgenin barış, huzur ve istikrarına katkı sağlayacağı gibi Hazar geçişli Doğu-Batı Orta Koridor güzergahındaki bütün ülkeler için ticaret ve yatırım imkanları sunacaktır. Azerbaycan 44 günlük vatan muharebesinde kendi topraklarını işgalden kurtarmış, 30 yıldır verilmeyen hakkını geri almıştır. Ermenistan'la müzakerelerinde samimi adımlar atan ve müspet tekliflerde bulunan Azerbaycan, nihai hedefinin kalıcı barış, refah ve istikrar olduğunu ortaya koymuştur. Her zaman söylediğim gibi barışın kaybedeni olmaz. Yegane gayemiz bölgemizin müreffeh geleceğini inşa etmektir. Azerbaycan-Ermenistan ile Türkiye-Ermenistan normalleşme süreçleri birbirini destekleyecek şekilde ilerlemektedir. Açılan bu fırsat penceresini en iyi şekilde değerlendirmek gerekiyor. Değerli basın mensupları, Cumhuriyetimizin 100. yılını kutlayacağımız 2023 senesinin Azerbaycan'da da Haydar Aliyev yılı olarak kabul edilmesinden memnuniyet duyduk. Umum milli lider Haydar Aliyev'in aziz hatırasını birlikte yaşatmaya devam edeceğiz. Bu düşüncelerle sözlerime son verirken şahsıma ve heyetime gösterilen misafirperverlikten dolayı özellikle milletim adına şükranlarımı ifade ediyorum. Teşekkür ediyorum. Rabbim birliğimizi, beraberliğimizi daim kılsın. Yaşasın Azerbaycan, yaşasın Türkiye kardeşliği. Kardeş ölkə lideri Recep Tayyip Erdoğan'ın Azerbaycan'ın işğaldan azad edilmiş torpaqlarına yeniden səfər etməsi və buradakı növbəti havalimanının açılışı
Türkiye mediası ve ictimaiyyatında da geniş əks-səda doğurub. Elə bu barədə Ankara'dan efirimizə birbaşa qoşulan xüsusi müxbirimiz Yalçın Tahiroğlu ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Yalçın, eşidirik sizi. Buyurun. Hər vaxtınız xeyir Samirə. Azərbaycan-Türkiyə qardaşlıq münasibətlərindəki misilsiz xidmətləri, regional, beynəlxalq, sülhə, stabilliyə, təhlükəsizliyə, rifaha verdikləri misilsiz töhfələr və beynəlxalq arenadakı nüfuzları etibarilə Azərbaycan-Türkiyə prezidentlərinin görüşlərinə yerindən, məkanından asılı olmayaraq hər zaman böyük maraq olub. Bugün də elə idi. Hələ bu görüşün Zəngilanda Qarabağın 2-ci hava körpüsü, Zəngilan Beynəlxalq Havalimanının açılışı kimi mühüm tədbirdə baş tutması da bu görüşə olan diqqəti, marağı daha da artırdı. Səhər saatlarından etibarən Türkiyənin aparıcı kütləvi informasiya vasitələri, canlı bağlantılar vasitəsilə Zəngilandakı qarşılama mərasimi, havalimanının açılışı, iki liderin görüşü və Zəngilandan dünyaya verilən mesajları canlı yayınlar vasitəsilə ictimaiyyətə çatdırdılar. Bir qədər əvvəl kanalların ana xəbər bülletenlərinə baxmaq imkanım olmuşdu. Həmin ana xəbər bülletenlərinin də əsas mövzularından biri, əsas başlıqları Zəngilan Azərbaycan-Türkiyə qardaşlığıdır. İnternet resursları da gün boyu Zəngilandan, Azərbaycandan gələn video materiallar, foto materiallarla zənginləşdirdikləri informasiyaları qardaşlıq günü, tarixi an, Qarabağın İkinci havalimanı Azərbaycanı uçuracaq kimi səllövhələrlə ictimaiyyətə çatdırdılar. Bütün bunlar Azərbaycan-Türkiyə qardaşlığının yeni bir təzahürü kimi qiymətləndirilir. Yeri gəlmişkən, münasibətlərimizə dair daha bir mühüm məlumat bugün Ankara'dan yayıldı. Qarabağda fəaliyyət göstərən Türkiyə-Rusiya müştərək mərkəzində fəaliyyət göstərən Türk hərbçilərinin səlahiyyət müddətinin daha bir artırılmasına dair qərar layihəsi Türkiyə Böyük Millət Məclisində təqdim edildi. Məlum olduğu kimi, üç tərəfli bəyanatın Ermənistanın kapitulyasiyası mənasına gələn sənədin bəndlərindən biri idi. Türk hərbçilərinin daha bir il missiyalarının, səlahiyyət müddətlərinin uzadılmasına dair qərar layihəsinin Türkiyə Parlamenti tərəfindən təsdiqlənəcəyi heç kimdə şübhə doğurmur. Ankara'dan çatdıra biləcəyi məlumatlar hələlik bu qədər. Samirə, söz yenidən sizdədir. Təşəkkür edirik Yalçın və elə Yalçının qeyd etdiyi kimi Türkiyədə siyasi ekspertlər də Zəngilan Beynəlxalq Havalimanının açılmasını regionun sabitliyi və inkişafı baxımından əhəmiyyətini yüksək qiymətləndirirlər. Qarabağ o 30-40 yıllık işgali, oradakı o soykırımı çok kısa sürede kapatacak önemli olaylara gebe ve ev sahipliği yapıyor diyebiliriz. Hani ben sadece havalimanı olarak değil, bölgenin de gelecekte bütün dokusunu, coğrafyasını değiştirecek, kaderini değiştirecek önemli ekonomik gelişmelerin yaşanacağı kanaatindeyim. İşte bu sürecin önünü açmanın tek yolu bu havalimanlarını inşa etmek, oradaki ulaşım yollarını tesis etmek. O nedenle ben bu yapılan adımları olacakların da öncüsü olarak görüyorum. Hızlı ulaşım, hızlı adım, hızlı karar, hızlı bir takım işbirlikleri bölgedeki bu süreci, o 30-40 yıllık açığı çok kısa sürede kapatacaktır ki 21 Nisan 2021 temel atma töreni, bugün havalimanı hizmete açıldı. Bunlar inanılmaz gelişmeler bölge adına. Zengezur koridorunun sıklıkla gündeme geldiği, hatta İran-Azerbaycan ve İran-Ermenistan ilişkilerinin de sıklıkla gündeme geldiği bu dönemde Zəngilan Havalimanı'nın açılması önemlidir. Zira jeopolitik açıdan da Zengezur koridoruna çok yakın bir alanda konumlanmıştır. Sadece jeopolitik önemi itibariyle değil, aynı zamanda 10 Kasım 2020 ateşkesinde hedeflenen bölgenin ticari potansiyelini arttırma açısından da Zəngilan Havalimanı en az Füzuli Havalimanı kadar etki doğuracaktır. Bu anlamda bölge barışı, bölge ticareti açısından olumlu bir gelişme olarak yorumlamak mümkündür. Azərbaycan-Türkiyə qardaşlığının və birliyinin növbəti tarixi səhifəsi bu dəfə
Şərqi Zəngəzurda yazılır. Zəngilanın azad olunması növbəti il dönümündə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Şərqi Zəngəzura səfəri, Prezident İlham Əliyevlə birgə beynəlxalq hava limanının açılışını etməsi, qardaş dövlətlərin liderlərinin həyata keçirdiyi strateji siyasət xalqlarımızın və ölkələrimizin maraqları kontekstində davamlı inkişaf edir. Bu, bütövlükdə bölgəyə böyük bir səmərə gətirir. 26 oktyabr 2021-ci il. Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Qarabağın hava qapısı adlandırılan Füzuli Beynəlxalq Hava Limanının birgə açılışını edir. Füzulidə reallaşan bu hadisə sadəcə Azərbaycanın azad etdiyi ərazilərində həyata keçirdiyi nəhəng layihə deyildi. Bu, həm də dünyaya çiyin-çiyinə irəliyən iki qardaş dövlətin birliyini və gücünü göstərirdi. Bu, əsl qardaşlıq nümunəsidir, əsl dostluq nümunəsidir və həm Azərbaycan xalqına, həm Türkiyə xalqına, həm bütün dünyaya bir mesajdır ki, biz bir yerdəyik, bizim birliyimiz sarsılmazdır və əbədidir. Və bugün bölgəsəl işlərində və hətta dünya çapında Türkiyə və Azərbaycan iş birliyi, qardaşlığı önəmli faktora çevrilib. Azad olunan ərazilərimizdə yeni tarix yazılır. Bu tarixdə qardaş Türkiyənin də imzası var. Bugün yapmış olduğumuz şu ziyarətlərlə şu qısa sürə içərisində Azərbaycandakı işgaldən kurtarılan bu bölgelerin nasıl ayağa kalktığını, nasıl gerçekten süratle geliştiğini görmek her baba yiğidin, her siyasetçinin kârı değil. Bu hadise bir daha gösterdi ki, dünyada benzeri olmayan Azerbaycan-Türkiye münasebetleri iki kardeş halkın marakları kontekstinde devamlı inkişaf edir, daha da möhkəmlənir. Azad olunan ərazilərdə Türk şirkətlərinin iştirakı ilə həyata keçirilən nəhəng layihələr bütünlükdə bölgənin tərəqqisinə hesablanıb. Bu qədər qısa bir sürədə bölgənin imarında alınan məsafə həm Azərbaycan, həm də bölgəmiz üçün qürur, aynı zamanda umut vericidir. Azərbaycan tüm dünyaya örnək təşkil edəcək bir qalqınma modeli ilə bu bölgəyi geliştirmek için çalışmalarını sürdürüyor. Bu tarihi hadiseden 6 ay sonra ise iki devletin lideri deniz üzerinde tikilmiş dünyanın 5. havalimanını Rize Artvin aeroportunu istifadeye verdiler. Sözsüz ki dünyanı heyran eden her iki layihe yerleştiği coğrafi mekana, reallaştırdığı zamana göre mühteşem ve dikkat çekendi. Ama cereyan eden her iki hadisenin fövgünde daha büyük anlam yanır. Bu Azərbaycan və Türkiyə qardaşlığının təntənəsidir. Biz hər zaman bir yerdəyik. Xoş günlərdə, iyi günlərdə, yaxşı günlərdə, zor günlərdə də. Və 2-ci Qarabağ savaşı bunu bir daha bütün dünyaya göstərdi. Rize Artvin aeroportunun açılışından 6 ay sonra Azərbaycan və Türkiyə liderləri bu dəfə Şərqi Zəngəzurda tarix yazır. Hayırlı olsun. Təbii ki, çoxşaxəli və geniş miqyaslı əlaqələrimizin bu səviyyəyə çatmasında dövlət başçılarının xüsusi xidmətləri var. Azərbaycan və Türkiyə liderləri ölkələrimizin münasibətlərini daha da zirvələrə daşımaqda əzimli və qərarlıdır. Südabə Cahangirli, Rauf Məmmədov, ASTV Xəbər. Azad Zəngilan Vətən müharibəsinin 24-cü günü. Ali Baş Komandan xalqa Zəngilan şəhərinin azad olunduğunu bəyan edir. Bu tarixi zəfərin ardınca isə Ağbənd, Bartaz, Sığırt, Şükürataz və daha 5 atsız strateji yüksəklikdən düşmənin izi silindi və bununla da 30 ilə yaxın işğal altında olan Azərbaycan-İran dövlət sərhəddi tam nəzarətə götürüldü. Sərhədçilərimizin bu mühüm tapşırığının öhdəsindən necə gəldiyini Günel Habilqızının reportajından öyrənək. Düşmənin məhv edilməsi və Ağbənd sərhəd zastavasının azad edilməsi. Tapşırığını aldıq.
istiqamətdə Ağbənd və Vecnəli kəndi istiqamətində olan strateji yüksəlişlər düşməndən azad olunmalıdır. Öz qüvvələrimizin yüksək döyüş hazırlığı hesabına düşmənin qüvvələri məhv edildi və düşmən geri çəkilməyə məcbur edildi. Həmin gün Azərbaycan Silahlı Qüvvələrinin Müzəffər Ali Başkomandanı Cənab İlham Əliyevə məruzə etmə şərəfi mənə nəsib oldu. Hal-hazırda Azərbaycan bayrağı burada dalğalanmaqdadır. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan. Qarabağ Azərbaycandır. Zəngilan şəhərindən sonra Ağbəndin düşməndən azad edilməsi vətən müharibəsinin ən vacib əks hücum əməliyyatlarından idi. Çünki bu yer həm strateji, həm də iqtisadi baxımdan mühüm əhəmiyyətə malikdir. Cəmi 6 saat yarım davam edən qızğın döyüşlər və bunun nəticəsində 132 kilometrlik Azərbaycan-İran sərhəddi düşməndən azad edildi, işğalçılardan təmizləndi və bugün burada Azərbaycan əskəri qürurla xidmət edir. Təkcə Azərbaycan-İran sərhədi deyil, eyni zamanda ötən əsrin 50-60-cı illərində kəşf edilən Vecnəli Qızıl Yatağı da işğalçılardan, talançılardan azad edildi. Sərhədçilərimizin bu istiqamətdəki növbəti hədəfi isə Sığırt yüksəkliyinin düşmən qüvvələrindən təmizlənməsi idi. Dağlıq ərazilərdə ümumiyyətlə döyüş aparmaq biraz relief baxımından çətindir. Bu yüksəkliklərdə biz gələn vaxtı bizdən əvvəl artıq düşmən qüvvələri yerləşmişdi və təxminən 8 saat ərzində biz düşmənin qüvvələri ilə döyüşməli olduq və nəticədə yüksəklik düşməndən azad olundu və Azərbaycan bayrağı həmin yüksəkliyə sancıldı. Hər uğurlu döyüş sərhədçilərimizi yeni qələbələrə ruhlandırır. Bartaz və Şükürataz da bunun nəticəsində azad edildi. Bizim dağ yolları üçün nəzərdə tutulan avtomobillərlə bir neçə saata qət edib gəldiyimiz bu yolu 2 il bundan əvvəlin bu günlərində oğullarımız piyada keçərək bu şəkildə Bartazı düşməndən azad edib və Azərbaycan bayrağını bu yüksəklikdə dalğalandırıblar. Şükürataz və Bartaz isə Zəngilanın ən hündür nöqtəsidir. Rayonun cənub-qərbində Mehri silsiləsində Ermənistanla sərhəddə yerləşir. Təminat yollarını onlar minalanmışdı. Gördüyünüz öndəki qayalığa biz atəş dəstək qrupumuzu yerləşdirdik. Yaxınlaşdığımız müddət ərzində bizim atəş dəstək qrupumuz fasilələrlə düşmənə həm çox effekt yaratdı, həm onun canlı qüvvəsini əsasən bu ön hissəyə toparlamağa çalışdı ki, bizim hücum qrupumuz mümkün qədər rahat irəliyə bilsin. Bu şəkildə azad edilib ərazidəki strateji yüksəkliklər. Bu həm də mütəmadi təlimlərin yüksək döyüş hazırlığının nəticəsidir. Burada olmağımız və burada xidmət eləməyimizlə bağlı çox qürurluyuq və şərəf duyuruq ki, hal-hazırda bugünkü gündə torpaqlarımız işğaldan azad olunub və biz bura ilk ayaq basan hərbi qulluqçulardan biri olmuşuq. Zəfər tariximizin bir parçası olan Zəngilan, onun hər qarşı artıq əmin əllərdədir. Düşmən nə qədər səy göstərsə də, izimizi bu torpaqlardan silə bilmədi. 27 il ərzində viran qoyduqları yurd yerlərimizə baxanda mənzərə nə qədər ürək dağlasa da, indi daha rahatıq. Çünki bu torpaqlar yenidən bizimdir, öz əzəli sahiblərinin və qayıdışımızla bura həyatı qaytarmışıq. Günel Habirqızı, Elşad Heydarov, Cavid İsmail, ASTV Xəbər. Və vətəni qorumaq arzusu. İndi bu təkcə böyüklərin, gənclərin arzusu deyil, Azərbaycanın müharibə uşaqlarının da ən böyük istəyi arzusudur. Və onların görmədikləri vətənə dönüşü, qayıtdıqları yurdun gözəlliyi, müqəddəsliyi vətəni qorumaq arzusuna bir qığılcım kimi düşüb. Əməkdaşımız Firuzə Nadirin süjetini izləyək. Böyüyəndə hansı peşəyə? Sahib olmaq istəyirsən. Hərbiçi. Hərbiçi. Bəli. Qəhrəman Azərbaycan. Biz vətənimizi qorumalıyıq. Bəli. Mən hərbiçi olmaq istəyirəm. Biz də. Bəs sən? Sən də?
Sen de hərbiçi olmaq istəyirsən? Oy maşallah. Prezident, Ali Başkomandan və doğma yurda, ağalıya dönüşün bəxtəvərliyini yaşayan uşaqların kiçi diyalogu. Bu diyalog bir daha göstərdi ki, insan tam xoşbəxt olması üçün öz doğma torpağında kök salmalıdır. Yurdunu sevən, onu qorumaq arzusunda olan bir xalqın ruhunu isə məhv etmək mümkün deyil. Bu, həm də ona görə dərin fəlsəfədir ki, bəzən o yurtda doğulmasan belə ruhun, qan yaddaşın, kökünün orada olduğunu xatırladır sənə. Bax, bu uşaqların hərbiçi olmaq istəyi o tarixi yaddaşa bağlı məsələdir. İşğalın ağırlarından qopub yurduna, özü də abad yurduna qovuşanların yaddaşı. Uşaqlardan da soruşuram, böyüyəndə hansı peşə sahibi olmaq istəyirsiniz? Deyirlər ki, hərbiçi. Bu da sizin işinizdir. O qız da deyir ki, hərbiçi olmaq istəyirəm. Vətəni qorumaq istəyirlər. Bəli, 44 günlük vətən müharibəsi həm də içimizdəki qəhrəmanlığı çıxardı üzə. O qəhrəmanlığı ki, hamımız bu torpaq, bu vətən uğrunda vuruşmağa, hətta ölməyə belə ruhən hazır olduq. Azərbaycanın müharibə uşaqları vətənə sevgi, torpağa məhəbbət, itirilmiş ocaqlar uğrunda mübarizə hissi ilə böyüdülər və məhz müstəqillik dövrünün gəncləri parlaq qələbəni qazandılar. İndi isə vətəni qorumaq arzusu qələbəmizin böyütdüyü uşaqların da ən böyük arzusuna çevrilib. O qələbə ki, təkcə 1 milyon insanın yox, 100 minlərlə uşağın da adının qarşısından məcburi köçkün ifadəsini silib atdı. Firuzə Nadir, Rauf Məmmədov, ASTV Xəbər. Bugün saat 16:30-dan saat 17:35-ə dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Günəşli və Yuxarı Şorca yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Daşkəsən rayonunun Astaf və Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrini müxtəlif çaplı silahlardan fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Məlumatı Müdafiə Nazirliyi yayıb. ATƏT-in ehtiyacların qiymətləndirilməsi missiyası adlandırılan qrupun Ermənistana göndərilməsi ilə bağlı qurumda heç bir qərar qəbul olunmayıb. ATƏT mandatına malik olmayan bu qrupun hesabatı ATƏT sənədi kimi qəbul edilməyəcək. Xarici İşlər Nazirliyinin açıqlamasında belə deyilir. Bildirilir ki, Ermənistanın irəli sürdüyü bu bir tərəfli təşəbbüs bir neçə iştirakçı dövlətdən olan qrupun şəxsi səfərindən başqa bir şey deyil. ATƏT sədrliyinin və katibliyin bu cür məsləhətsiz bir tərəfli hərəkəti digər məsələlərlə yanaşı, tərəflərin razılığını, vasitəçilərin qərəzsizliyini və dövlətlərin beynəlxalq hüquqdan irəli gələn öhdəliklərinə riayət olunmasını tələb eləyən məsuliyyətli və etibarlı vasitəçiliyin, etimad quruculuğunun əsas prinsiplərinə ziddir, deyə Xarici İşlər Nazirliyinin açıqlamasında vurğulanır. Uzun illər davam eləyən erməni vandalizmi, düşmənin insanlığa və beynəlxalq hüquqa sığmayan, sayısız, hesabsız, belə deyək də, ikrah doğuran hərəkətləri təəssüf ki, bugün davam eləyir. Və ermənilərin Göyçə mahalında azərbaycanlılara məxsus qəbirləri dağıtmasını əks etdirən video görüntülərdə elə bunun bir daha varis sübutudur. Həmin görüntülərdən sonra yaxınları, həmin qəbirlərin kimə məxsus olduğunu tanıyıblar. İndi siz onların keçirdiyi hissləri bir hiss eləyin. Elə indi onların öz dilindən də işləyəcək. Baxdım, oxuyanda gördüm ki, yazdıq Quliyeva, Fitat, Məmməd qızı. Sonra birisini oxudum, Qafarov, Məmməd, Cabbaroğlu. Əmə üçüncü qəbirin üzü görükmədə onu vurub yıxmışdılar. Dedim, ay qız, bu bizim qəbirlərdir. Bu atan, babanın qəbiridir, bu da bibinin qəbiridir. Elə bil ki, başıma alov düşdü. Özümü itirdim, bir anlığa özümə gələ bilmədim. İşğalçı tərəf vandalizm aktı törədib, qəbirləri dağıtmaqla da kifayətlənməyiblər. Yaxşı, yıxdınız, dağıtdınız, söhdünüz. Başımıza bu neçə illərdə nə oyun açdınız. O qəbir daşlarına o qədər belə iyrənç sözlər işlədir ki, mən varımdan yox oldum.
Müsahibim Durna Quliyeva Göyçə Mahalının Basarkeçer rayonunun Çaxırlı kəndindən zorla didərgin salınanlardan biridir. İllərin vətən həsrətini qəlbində daşıyan Quliyevlər ailəsi bu hadisəni insanlığa sığmayan hal hesab edirlər. Bu hadisələrin davamlı olmasında dünya ictimaiyyətini də günahlandırırlar. Axı orada yatan bizim əzizlərimizdir. Onların ruhu bizi bağışlayır. Yox. Mən belə hesab edirəm ki, o ruhlar bizi bağışlamır. Ki, niyə susursuz? Səsimizi ucaltmalıyıq. Yalnız səsimizi dünyaya çatdırmalıyıq ki, ay dünya, Azərbaycanın başına boyunlar açılır. Niyə susursunuz? Vətəni tərk edəndə 11 yaşı olan İlhamə Qafarova isə deyir ki, Çaxırlı kəndi ilə bağlı uşaqlı xatirələri hələ də gözünün qarşısındadır. İndi bu görüntülər həmin illərin acı xatirələrini yenə də yadına salıb. Bu videonu görəndən sonra həqiqətən də çox pis oldu. Öncə başa düşmədim. Sonra bibimin qızı mənə deyəndə ki, diqqətlə bax. Videoya baxdım və mən orada Fitrət mamanın adını oxuyanda, Məhməd babamın adını oxuyanda çox pis oldum. Həddindən artıq çox pis oldum ki, yəni bu daşdır da, quru daşdan siz nə istəyirsiniz? Amma biz burada qoruyuruq onu, həqiqətən də. Burada rayonumuzun özündə də ermənilərin qəbri var. İşğalçı tərəf zaman-zaman İrəvanda, Zəngəzurda, Göyçə mahalında və Qarabağda minlərlə belə qəbirləri dağıdıb, Azərbaycanın maddi və mənəvi irsini yox etməyə çalışıblar. Ermənistan dövləti səviyyəsində həyata keçirilən belə aktlara qarşı beynəlxalq təşkilatların susqunluğu isə heç cür başa düşülən deyil. Xaliq Qurbanlı, Fuad Quliyev, Günay Bünyadzadə, ASTV Xəbər. Şəhid ailələri, müharibə əlilləri və Çernobil əlilləri gözdən əlilliyi olan şəxslərə mənzillər təqdim edilib. Daha ətraflı əməkdaşımız Rauf Məhmədovun sujetində. Şəhid ailələri və müharibə əlillərinin mənzillə təmin olunması bu dəfə 50 ailəni əhatə edib. Həmin kateqoriyaya aid şəxslərə 1500 mənzilin verilməsi nəzərdə tutulub ki, onlardan 1000-ə qədəri artıq təqdim edilib. Füzuli Şuşa istiqamətlərində döyüşmüşəm. Hal-hazırda Cənab Prezidentimizin göstərişi ilə mənzillərdə təmin olundum. Son dərəcə sevincliyəm. Müharibədə göstərdiyi qəhrəmanlıqlara görə medallarla tərtib olunub yoldaşım. Bugün Cənab Prezidentin sərəncamı ilə 3 otaqlı mənzillə təmin olunmuşuq. Kaş həyat yoldaşım bugün mənim yanımda olardı. Çernobil əlilləri və gözdən əlilliyi olan şəxslərin mənzillə təminatı işləri də davam etdirilir. Belə ki, Çernobil əlillərinə bu ilin ötən dövründə 64, gözdən əlilliyi olan şəxsləri isə 149 mənzil təqdim olunub. Sosial dəstək tədbirlərinin bir istiqaməti də müharibə əlillərimizin avtomobillə təmin olunmasıdır. Bu il ərzində artıq 120 avtomobil təqdim edilib. Ümumiyyətlə, post-müharibə dövründə isə 284 avtomobil müharibə əllərimizə təqdim edilib. Abşeron və Bakının Sabunçu, Binəqədi rayonlarındakı yeni yaşayış komplekslərində təqdim edilən mənzillər də daxil olmaqla, şəhid ailələri və müharibə əllərinə post-müharibə dövründə 4000, ümumilikdə ötən dövrdə isə 13000-ə dək mənzil və fərdi ev verilib. Rauf Məmmədov, Qəhrəman Məmmədov, ASTV Xəbər. Türk Dövlətləri Təşkilatının 3-cü görüşü Şuşada davam etdi. Türk dünyasının dini liderləri mədəniyyət paytaxtımızdan birgə bəyanat səsləndiriblər. Daha ətraflı Şuşaya əzam olunan əməkdaşımız Nuray Mustafa xəbər verir. Şuşada Türk Dövlətləri Təşkilatına üzv ölkələrin müsəlman dini idarələrinin rəhbərləri şurasının əsasnaməsi qəbul edildi. Bugün Şuşada Həmrəyli bayramıdır. İslam Həmrəyli, Türk Həmrəyli. Elə birgə bəyanatın Şuşadan qəbul edilməsində əsas məqsəd də birgə dini, mənəvi və mədəni dəyərlərimizi dünyaya sübut etməkdir. Birgə bəyanatın qəbulu öz nəbəsində Şuşa tarixinə həm də Türk İslam Birliyinin mənəvi vəhdətinin rəsmiləşdiyi məkan kimi düşdü. Şuşada toplaşan Türk ölkələrinin dini liderləri işğal dövründə burada törədilən vandalizmi öz gözləri ilə görmək imkanı qazandılar. İşğal dövründə müharibə cinayətlərindən çəkinməyən, Xocalıda azərbaycanlılara qarşı soyqırım törədən, şəhər və kəndlərimizi məqsədyönlü şəkildə yer üzündən silən, məscid və məbədlərimizi yerlə yıksan edən erməni vandalizminin izlərini bütün dünya görür. Bastırdıqları minalar,
Bugün de yüzlerle mülki şəxsin hayatına son koymakta devam edir. Azad olunan ərazilərdə 30 ilə yaxın susturulan azanlar qiyamətə dək oxunmağa davam edəcək. Bu, toplantı iştirakçılarının təkcə duası deyil, həm də bəyanı oldu. İslamın bu konudaki hükmü o kadar hoşgörüye dayanıyor ki, savaşta dahi olsa, o savaş esnasında mabetlere dokunulmaz. Hangi dinin mabedi olursa olsun, onlar koruma altına alınır. Köylerde ne ev bırakılmış, ne mescit ne cami bırakılmış, tarumar edilmiş. Bu Ermeni karakterinin ne kadar hoşgörüden uzak, insanlıktan uzak olduğunu ortaya koyuyor. Yaradılan yeni platforma bugüne kadar mevcut olan siyasi birliğimizi mənəvi birliklə bütövləşdirəcəkdir ki, bu da istər beynəlxalq münasibətlər sistemində birgə fəaliyyətimiz üçün, istər üzv olan hər bir ölkənin milli maraqlarının qorunması üçün mühüm strateji mənəvi addımdır. Yeni ictimai münasibətlərin obyektiv əsaslarda formalaşması üçün, türkli dövlətlər arasında əlaqələrin məhz bu obyektiv əsaslarda inteqrasiya olunması üçün belə bir birliyin yaradılması olduqca vacibdir. Daha sonra dini liderler Qarabağ zəfərinin il dönümü münasibetiyle Prezident İlham Əliyevə müraciət ünvanladılar. Dərəm Cənab Prezident, biz Türk Dövlətləri Təşkilatına üzv ölkələrin müsəlman dini liderleri. Görüşdən sonra Yuxarı Göfərağa Məscidində birgə namaz qılındı. Şəhidlərimizin ruhuna, eləcə də əbədi sülh və əminamanlıq naminə dualar oxundu. Qonaqlar Şuşada tarixi məkanlarla, həmçinin burada aparılan bərpa quruculuq işləri ilə də tanış oldular. Qonaqlar Cıdır düzünə gedərək buradan açılan əsrarəngiz mənzərəni seyr etdilər. Nuray Mustafa, Zahir Bayramov, Zeynəb Hüseynova, ASTV Xəbər. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan ölkəmizə səfərə gəlib. Səfər çərçivəsində Azərbaycan Türkiyə Beynəlxalq Meşə Təlim Mərkəzi Ağıllı Tinkçilik və Dostluq Meşəsi kompleksinin təməli qoyulub. Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan mərasimdə iştirak ediblər. Yerli iqlim şəraitinə uyğunlaşdırılmış, meşə bitirmə şəraitinə uyğun 2 milyon müxtəlif tingin yetişdirilərək Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonunun meşə fondu torpaqlarında meşələrin salınmasına və yaşıllaşdırılmasına dəstək məqsədi ilə istifadə edilməsi planlaşdırılır.
16 hektar düzen, 46,8 hektar ise mürekkep relyefli, sert yamazlı arazilerde Türk üsulu ile ümumilikdə 50 minə yaxın müxtəlif cinslerden ibaret tingin əkilməsi nəzərdə tutulur. 26 minə yaxın tingin Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin regionlarda yerleşen ting təsərrüfatlarından təmin edilməsi, 24 min tingin ise Türkiye Respublikasından Azərbaycana getirilmesi planlaştırılır. Ərazidə əkilməsi üçün Türkiye Kənd Təsərrüfatı ve Meşə Nazirliyinin Orman Genel Müdürlüyü tərəfindən müxtəlif cinsli olmaqla 10 min ədəd qapalı kök sistemi. Mazlı ərazilərdə ağac əkilinə hazırlıq məqsədi ilə Türkiyənin Kənd Təsərrüfatı və Meşəçilik Nazirliyi tərəfindən 2 ədəd mini ekskavator hədiyə edilir. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın Azerbaycan'a resmi səfəri başa çatıb, hər iki ülkənin dövlət bayraqlarının dalgalandığı Zəngilan Beynəlxalq Havalimanında Ali Qonağın şərəfinə Fəxri Qaravul dəstəsi düzülmüşdü. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ı havalimanında Prezident İlham Əliyev yola salıb. Buraxılışımızı Ukrayna mövzusu ilə davam etdiririk. Daha Ukrayna vətəndaşı olan daha bir soydaşımız daha doğrusu bu ölkədəki müharibədə həyatını itirib. Və ümumiyyətlə müharibənin növbəti günü nələr baş verib? İndi bu haqda Kiyevdən bizimlə birbaşa bağlantı olan xüsusi müxbirimiz Amal Alışarlı ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Amal, eşidirik sizi ən son xəbərlərdən. Samirə, axşamınız xeyir. Silahlı Qüvvələr Qərərgahı bugün interaktiv döyüş xəritəsini yenilədi və şərh etdi. Rusiya hərbi birləşmələrinin cəbhə boyu xətlərdə heç bir irəliləyişi müşahidə edilmir. Əksinə, Ukrayna Silahlı Qüvvələrinin Lugansk və Xerson istiqamətində əks hücum əməliyyatları aparılır. Bugün gedən döyüşlərdə Rusiyaya aid bir hərbi helikopter və 13 ədəd tank vuruldu.
Qarşılıqlı canlı qüvvə baxımından da itkilər var. Ukrayna cəbhəsinin verdiyi itkilər arasında bir soydaşımızın da olduğu xəbərini aldıq. Həmvətənimiz Əli Səfərov bugün cəbhədə gedən döyüşlərdə həlak oldu. Əslən Göranboy rayonundan olan Əli 48 yaşındaydı və Poltava şəhərində yaşayırdı. Ukrayna vətəndaşı idi. Sabah cənazəsi yaşadığı şəhərdə dəfn ediləcək. Qərargahın operativ idarə etmə mərkəzinin direktoru Aleksey Hromov müharibənin gedişatını dəyərləndirdi. Hromov dedi ki, ötən bir həftədə Rusiya artilleriyası tərəfindən Ukraynanın çeşidli bölgələrinə yüzlərlə raket atılıb, uzaq məsafədən kamikadze uçuş aparatları ilə hücumlar təşkil edilib. Əgər bu raketlər böyük ölçüdə hədəfə nail olsaydı, bugün Ukrayna daha acı bir mənzərə ilə qarşı-qarşıya olardı. Hərbi hava qüvvələri tərəfindən hücumların əksəriyyəti havada yerə düşmədən zərərsizləşdirilib, ancaq çeşidli bölgələrdə xüsusilə enerji mənbələri, elektrik stansiyaları zərər görüb partlayışlar və dağıntılar nəticəsində. Bu səbəbdən də Ukrayna dövləti əhaliyə elektrik enerjisindən qənaətlə istifadə etməyi tövsiyə edir. Eyni zamanda ölkənin iri şəhərlərində hazırda elə bu qənaət məqsədi ilə trolleybuslar xətlərdən çıxarılıb, əvəzinə avtobuslar istifadəyə verilib. Belarus cəbhəsində müşahidə olunan mobilizasiya tədbirlərinə də toxundu. Hromov dedi ki, Ukrayna ötən zaman ərzində Belarus xəttində mövqelərini kifayət qədər gücləndirib və Belarusdan ehtimal edilən hərbi hücumlara layiqincə cavab verməyə hazırdır. Eyni zamanda Hromov dedi ki, Rusiya dövləti üçün cənub cəbhə xətti xüsusilə strateji əhəmiyyət daşıyır. Çünki Zaporojye və Xerson vilayətləri Rusiyanın Kırım'a gedən quru yoludur. Eyni zamanda bu vilayətlər Kırım yarımadası üçün içməli su mənbəyi deməkdir. Bu baxımdan cənub cəbhə xəttində hərbi vəziyyət yüksək səviyyədə olacaq, dedi Hromov. Paytaxtda isə bu həftə ilk dəfə gün sakit keçdi Samirə. Hələlik məndən bu qədər. Təşəkkür edir Yamal. Xatırladaq ki, birbaşa bağlantıda Kiyevdən əməkdaşımız Amal Alışarlı idi. Davam edirik ölkə gündəmi ilə. Bakının müxtəlif ərazilərində qanunsuz parklanma və taksi fəaliyyəti ilə bağlı reydlər davam edir və həmin reydlərdən birində çəkiliş aparan bizim əməkdaşlarımız çox maraqlı bir hallarla qarşılaşıblar. Əməkdaşlarımızın yol əhvalatları ilə sizi də tanış edirik. Niyə çəkirsən? Sən mənim cazım olmadan niyə çəkirsən məni? Hansı nöqsanlar aşkarlandı siz? Qanunsuz taksi fəaliyyəti ilə məşğul olan sürücülər kameramızı görəndə belə reaksiya verdilər. Bəziləri isə ümumiyyətlə suallara cavabdan qaçdı. Gözün, hara gedirsiniz? Hansı nöqsanlar aşkarlandı sizə reyd zamanı? Qanunsuz taksi fəaliyyəti ilə bağlı dünəndən sıxaq götürən reydlər bugün də paytaxtın müxtəlif ərazilərində davam etdirilir. Reydlər xüsusilə ictimai nəqliyyatın sıx olduğu yerlərdə həyata keçirilir. Neçə ildir taksi fəaliyyəti ilə məşğulsunuz? Təxminən 3-4 il olar. Ümumiyyətlə qanunla bilirsiniz, sənədləriniz yerində idi? Bəli, bəli. Fərqlənmə nişanınız yoxdur? Olacaq, olacaq. Həmişə almışam. Prosta indi xəstələnmişdim, təzə durmuşam xəstəlikdən. Mən əvvəllər o taksidə olmuşam, bir 5 il işləməmişim, indi təzə başlamışam. Bəs bütün sənədləriniz yerində idi? Bəli, hamısı yerində. Deyə fərqlənmə nişanı almaq lazımdır, onu bizə deyən olmayıb. Yəni bu əvvəllər var idi, alırdıq da. Hazırda taksi fəaliyyətinə görə vergi ödürsünüz? Yox, ödəmirəm. Reydlərə Bakı Dövlət Yol Polisi İdarəsi, Bakı Şəhər İcra Hakimiyyəti, Bakı Nəqliyyat Agentliyi və Dövlət Vergi Xidmətinin əməkdaşları cəlb olunub. Reydlər mütəmadi davam olunacaq. Ən əsas da reyddə aşırı olunan sürücülər inzibati məsuliyyətə cəlb olundular. Bildirmək istəyir ki, bu xidmət növünü seçən şəxslər sənədlərini qaydasına qoymaqla bu xidmət növünə məşğul olsunlar. Reydlər zamanı taksi fəaliyyətindən məşğul olan sürücülərin vergi onlarının da qeydiyyata olub olmaması araşdırılır. Eyni zamanda yol patrul xidməti əməkdaşları ilə birlikdə həmin sürücülərlə bağlı onların fərqlənmə nişanının olub olmaması araşdırılır. Sürücülərlə profilaktik söhbətlər aparılır, müvafiq protokollar tərtib olunur. Reydlərin əsas məqsədi sürücülərin nəqliyyat iştirakçılarının maarifləndirilməsidir. Burada sürücülərə onların hüquq və vəzifələri, öhdəlikləri və qanunvericilikdən irəyə gələn tələblər izah olunur, bildirilir. Reydlər gün ərzində mütəmadi olaraq davam etdirilib.
Yiftullah Məmmədli, Nuran Ələkbədli, Rauf Məmmədov, Aztəbi Xəbər. Və daha bir nəqliyyat sistemi haqqında metronun Nərimanov elektrik deposuna yeni qatarlar gətirilir və yaxın vaxtlarda daha iki qatarın da Bakıya gətiriləcəyi bildirilir. Ətraflı növbəti sujetdə. Rusiyanın metro vaqonma şirkətindən alınan hər biri 10 vaqondan ibarət iki qatar texniki baxımından yeni sistemləşdirilib. Qatarlar 4-cü nəsil mikroiqlim nəzarət sistemi ilə təchiz olunub, yerli mütəxəssislər tərəfindən sınaqdan keçdikdən sonra xəttə buraxılacaq. Burada yeni nəsil qatarları yoxlayırıq. Elektrik hissəsində xeyli dəyişiklik etmişik. Video izləmə dəyişib. Əyləc və video sistemdə də yeniliklər var. Zavodda da əlavə iki qatarımız var. Yaxın günlərdə Bakıya gətirməliyik. Ümid edirik ki, gələcəkdə əməkdaşlığımız davam edəcək. Sifarişlər artacaq. Bunu həll etməyə hazırıq. Bakı metropolitenindən sifarişlər gözləyirik. Enli qaplı vaqonlara sərnişinlərin düşüb minməsi daha asandı. Qatarlarda əlil və uşaq arabaları, iri yüklər üçün zonalarda ayrılıb. Ayaq üstə dayanan sərnişinlər üçün isə çox funksiyalı tutqac və zonalar nəzərdə tutulub. Gündəlik olaraq qatarlarımız 12-20 saat ərzində hərəkət etdikdən sonra gündəlik texniki baxışa daxil olurlar. Bu texniki baxış da mütləq dərəcədə lazımdır ki, 12-20 saat ərzində bunların mexaniki avadanlıqlarına, maşinist tərəfdən xırda qeydlər varsa onların aradan qaldırması və ondan da başqa salon daxili təmizlik işlərinin yerinə yetirilməsi. Bakı metropolitenində yeni nəsil qatarların sayı 23-ə, vaqonların sayı 115-ə çatdırılacaq. Bakı metropoliteni xəttlərində gün ərzində 40-46 qatar xəttə çıxır. Ümumi statistik göstəricilərə də baxsaq, təxminən artıq 2023-cü ilin əvvəlində Bakı metropolitenin gün ərzində xəttdə olan vaqon parkının əsasən 50% yenilənmiş olduğunu söyləyə bilərik. Metropoliten rəsmiləri onu da bildirirlər ki, son günlər sərnişin sıxlığını, həmçinin Xocasən stansiyasının istismara verilməsini nəzərə alaraq vaqonların sayı 5-dən 7-yə çatdırılacaq. Toğrul Quluzadə, Bağır Kərimov, ASTV Xəbər. Belə saatın əsas xəbərlərini təqdim etdik dünyadan və Azərbaycandan sizi məlumatlandırdıq. Bir qədər sonra Ətayə Ələmdər qızın təqdimatında əsas məsələ verilişi efirdə olacaq. Saat 12-də görüşünədək.